Şam edin. Nə, suda da o naz mı kəli? Naz bacan. Xonoy nə, çıxay mı aqılsın mı? Naz qaçdan. Cidə oya mı aqıl bacan? Pisaram çıxay, pisaram. Pisara don qandıq bacan. Vabşı, umuman şapla xonu ona məbiyo klubba klub meqadan. Harka bəyək ona tuxtar o ki meqadan. Bu məbiyo xonu və mənə xuba məyəzən al xonu və umuman xərit nəmək ona dilam quşun eşitiyam bacan da. Eh, o da o başqır, eh. Bu mən dilam xalatır şüdəsə ki pisaram kasa uçdur. Hayır, gəl, mək elin, qaçdın diyə.